Essay kvalifikasiyası bütün dünyada yalnız ingilis dilində təqdim olunur. Yəni essay peşəkar kvalifikasiyası üzrə imtahanları siz yalnız ingilis dilində verə bilərsiniz. Lakin bir istisna var. Essay DPIFR kvalifikasiyası ingilis dilə yanaşı rus dilində də qəbul olunur. Essay tərəfindən rəsmi şəkildə qəbul olunur. Bunun əsas səbəbi ondan ibarətdir ki, Sovetlər Birliyi dağıldıqdan sonra postsovet məkanında çoxsaylı ölkələr mövcud yaranmışdır ki, onlara ingilisini bilməyən çox sayda mühasiblər var və bu mühasiblərin sırf beynəlxalq maliyyə sabah standartlarını tətbiq etmə qabiliyyətlərini inkişaf etdirmək üçün məcbur şəkildə isə rus dilində də bu imtihanları keçirməyə başlamışdır. Lakin Azərbaycan dilində bu imtihanları essay format, yəni essay üçün, essay tərəfindən bu imtihanlar Azərbaycan dilində keçirilmir. Lakin Azərbaycanda hal-hazırda bəzi tədris mərkəzləri və ixtisaslaşma proqramları var ki, onlar SSC-nin formatından, SSC tərəfindən, SSC-nin peşəkar kvalifikasiyası üzrə təqdim olunan formatdan, onların imtahan formatından, əhatə elədiyi mövzulardan istifadə edərək Azərbaycan dilində həmin proqramları tədris edirlər. Yəni siz həmin mövzuları öyrənmək üçün Azərbaycan dilində oxuya bilərsiniz, imtahan verə bilərsiniz, lakin verdiyiniz imtahanı qəbul edən tərəf SSC olmayacaq. Hər hansı bir qurum olacaq ki, bu da sizə eyni mövzuları bildiyinizi təsdiq edən müəyyən sertifikatı çox güman ki, və yaxud da ki, arayış verəcək. Lakin bu bir daha rəsmi SSC imtahanı olmayacaq.